Mən istərdim hələ ki Elçin müəllimlə bir davam etdirək söhbətimizi. Elçin müəllim, biz bayaq çox maraqlı bir yoxlama işi keçirdik. Düzdür, sulardan biri qaynamış su, hələ ki soyumub deyə biz onu yoxlaya bilmədik. Amma bir krandan gələn adi suyu, bir də ki qablaşdırılmış suyu yoxladıq. Və çox maraqlıdır ki, qablaşdırılmış sudan fərqli olaraq məhz krandan gələn su, bu Astavinin ərazisində gələn bir sudur, daha çox içməyə yararlı oldu. Siz nə edirsiniz evinizdə? Bax belə deyək, qablaşdırılmış sulara tez-tez mi müraciət edirsiniz? Yoxsa bax Rövşən müəllimin dediyi hər hansı bir metodika ilə o suyun codluluğunu bir balaca azaltmaq üçün müəyyən bir üsullara müraciət edirsiniz? Azərbaycanda əhalinin böyük əksəriyyəti şəbəkə suyuyla istifadə edir. Amma son dövrlərdə deməli filtr aparatları quraşdıranların sayı artıb. Bir də mağazalardan qablaşdırılmış su alanların sayı artıb. Deməli, mən də bu seçim qarşısında qalanda filtr aparatı almağa üstünlük verdim. Mən başa düşürəm ki, filtr aparatı da suyun həm faydalı minerallarını da məhv eləyir, zərərli maddələri də götürür. Bir növ boş su, ölü su yaranır. Amma digər ikisinə nisbətdə, şəbəkə suyu və mağaza sularına nisbətdə bu daha təhlükəsizdir. Deməli, məsələ necədir? İndi siz deyirsiniz, burada yoxladıq suyun əsas codluğu məsələsi o qədər ciddi təhlükə deyil. Suyun pH səviyyəsi normal olmalıdır, qələvi mühiti normal olmalıdır, bakterioloji çirklənmə orada normal olmalıdır, kimyəvi çirklənməyə də fikir vermək lazım, süni kimyəvi reagentlərlə çirklənmədən söhbət gedir, bu sənaye tullantıları filan ola bilər. Suyun duruluğu heç də onun yaxşılığını göstərmir. Keyfiyyətini göstərmir, məsələn, xlor vurmaqla suyu durultmaq olar. Çox təəssüf ki, bizdə şəbəkə sularına xlor çox vurulur. Elə bu yaxın günlərdə krant suyundan kəskin xlor iyi gəlirdi, dünən sırada gün. Xlor daha zərərlidir, düzdür, müəyyən dərəcədə təmizləyici rol oynayır xlor. Amma xlorun bir kimyəvi maddə olaraq insan orqanizmə zərəri daha çoxdur. Mən elə hesab edirəm ki, sularda, mağaza sularını istehsal edənlərin, məsələn, baxsaq, bunların heç bir müasir laboratoriyası yoxdur. Onlar suyun bakterioloji müayinəsini apara bilmirlər. Kimyəvi müayinələri də aparmırlar, kiçik sexlərdir. Bunlar əksəriyyəti, böyük əksəriyyəti, şəbəkə sularını qablaşdırmaqla məşğuldur sadəcə olaraq. Plastik qablara. Üzərində brendlərin adını yazaraq, məşhur bulaqların, kiçik Qafqaz, böyük Qafqaz və s. güya bulaqlarından alan suyu adlarını yazaraq, hətta cədvəl də verirlər, güya tərkibində bu minerallar var, amma mən əminəm ki, yoxdur. Bunlar adi krant suyudur, 90%. Sadəcə o brend altından bunu qablaşdırıb satırlar. Ona görə də əhali bu suları alanda diqqətli olmalıdır. Ən azı bir hiss eləməlidir, müəyyən bir bunun dadından, müəyyən bir yüngüllüyündən suyu bilmək olur. İndi bir çox evlərdə aparat var, tedesmetr aparatı ilə bunun ağır metallarla codluğunu filanını yoxlamaq olur. İndi bəzilərində pH aparatı da var, pH cihazı, suyun pH səviyyəsi. Əsas odur, əslində, suyun pH səviyyəsi əsasdır. Aşağı pH səviyyəli su çox zərərlidir orqanizmə. Qaldı ki, bizim digər imkanlar, məsəl üçün, evdə müəyyən prosedurlarla təmizləməyə cəhd olunur. Tutaq ki, pambıqdan süzürlər, bəziləri pambıq suyu təmizləyir. Daş süzgəcilərdən misal çıxar edilmək? Onlar kimyəvi çirklənməni təmizləyə bilməz. Sadəcə lili söküntünü götürə bilər. Suyun molekulyar tərkibini təmizləmək gücündə deyil onlar. Ona qalsa yəqin ki, filtrlarda heç də o kimyəvi çirklənməni və ya bakterioloji təmizləyir. Məsələn, tedesmetrlə ölçəndə filtr suları 20-25 səviyyəsində göstərir, amma şəbəkə suyu 500-700-dür. Heç olmasa bu 10 dəfə daha çox təmizləyir.